Beynəlxalq müşahidə missiyasının üzvləri seçicilər üçün yaradılan şəraitlə də tanış olurlar. Məntəqələrdə olan müşahidəçilər prosesin qanunvericiliyə uyğun keçirildiyini deyirlər. Sakartvelos parlamento delegasiya imqopeba Bakoşi Azərbaycan. Azərbaycanda seçkilərin keçirilməsi tarixi hadisədir. Çünki ölkə suverenliyini bərpa etdikdən sonra ilk dəfə bütün ərazilərdə seçkilər keçirilir. Azərbaycana sülh və əminamanlıq arzulayıram. Azərbaycan ertiyani Azərbaycani. No, выбор проходит спокойно, организован. Azərbaycan kütləvi informasiya vasitələrində bütün namizədlərin təbliğatına şərait yaradılıb, yaxşı işıqlandırılıb. Prezidentliyə namizədlərə öz proqramlarını mediada təqdim etmə imkanı yaradılıb və uzun müddətli müşahidəçilər bu prosesi yaxından izlədilər. Bütün namizədlərə bərabər imkanların yaradılması müsbət amildir. Biz seçki prosesindən çox razıyıq, hər şey yolunda gedir. Hər hansı bir çatışmazlıq yoxdur, müşahidəçilərdən də razıyıq. Ümumilikdə hər şey yaxşıdır. Səsvermədəki seçki fəallığı isə müşahidəçilərin diqqətini xüsusilə çəkir. Что бросается в глаза беспрецедентно высокая активность избирателей. Seçicilərin fəallığı çox yüksək səviyyədədir. Digər ölkələrdə biz bu cür fəallıq görməmişik. Əhali vətəndaşlıq borcunu yerinə yetirir. Seçkilər çox dəqiq təşkil edilib. Это свидетельство высокого чувства гражданского долга. Сегодня Азербайджан вступает в новую. Bugün Azərbaycan yeni bir dövrə qədəm qoyur. Biz görürük ki, seçicilər yüksək əhval-ruhiyyə ilə seçki məntəqələrinə gəlirlər. Vətəndaşlar ölkənin gələcəyi üçün öz səslərini verirlər. Bu çox gözəldir. Qeyd edək ki, seçki prosesini izləmək üçün akkreditasiyadan keçən 790 beynəlxalq müşahidəçi 72 beynəlxalq təşkilatı təmsil edir. Onlar 89 ölkənin vətəndaşlarıdır.